Mən düşünürəm ki, Azərbaycanın xoşbəxt ola bilməyən vətəndaşlarının xoşbəxt ola bilməməsinin bir səbəbi də odur ki, bizim cəmiyyət böyük kontrastlar cəmiyyətidir. Məsələn, Əfqanistanda aşağı-yuxarı hamı həyat tərzi bir-birinə bənzəyir, Norvegiyada bir-birinə bənzəyir, amma Azərbaycanda elə bilin ki, bir çox fərqli rənglərdən ibarət bir buketdir də, hər cür insan var. Hər cür yaşayan insan var, hər cür düşünən insan var və bu qarışıqlığın içərisində istiqamət tapmaq çətindir. Və bir də əksər insanlar keçmiş düşüncələrlə indiki düşüncələri düzgün kombinasiyasını qura bilmir. Bilmir ki, nəyi dəyişmək lazımdır, nəyi qoruyub saxlamaq lazımdır. Bunların da hamısının arxasında həyata doğru psixoloji, psixoterapevtik münasibətin olmamağı durur.